analarım torpaq atda, görün neçə laylası var. Sönən bütün arzularda şəhid adlı naləsi var. Dağda, daşda bala gəzir, itən izləri axtaran, ahları göyə ucalan ataların yarası var. Qoynuna alıbdı torpaq, İgid, igid oğulları, evdə yolunu gözləyən körpə-körpə balası var. Bayraq ucada durubsa, vətənim azad olubsa, kim deyir ki bu dərdlərin dərman adlı dəvası var? Ataların, anaların, dağılan xanimanların, ruha mühtac olanların bu dünyayla vidası var. Əziz şəhid ata və anaları, qardaş və bacıları, hər birinizin qarşınızda baş əyirik. Aldığımız hər nəfəsi sizlərə borcluyuq. Allah səbrinizi versin. Amin.